Mən ümumiyyətcə çox nadir hallarda hansısa dövlət başçını telefon zəngi ilə narahat edirəm. Çünki hesab edirəm ki, mənim həmkarlarım hamısı çox məşğul insanlardır və elə bir ciddi mövzu yoxdur ki, bu mövzu ilə bağlı nəsə təcili demək lazımdır. Adətən hər hansı bir mövzu olanda xarici işlər naziri vasitəsilə bu mesajlar göndərilir ya da ki köməkçim vasitəsilə. Mən dövlət başçılarını, bəzilərini ancaq onların doğum günlərində telefonla zəng edib təbrik edirəm. Əlbəttə ki, 2-ci Qarabağ müharibəsi zamanı ən çox telefonla danışdığım insanlar Türkiyə prezidenti və Rusiya prezidenti idi. Bu da təbii idi. Türkiyə prezidenti müharibənin ilk günündən son gününə qədər bizim yanımızdaydı və Azərbaycana verdiyi siyasi və mənəvi dəstək bir çoxlarına bir mesaj idi. Bu, sadəcə olaraq Azərbaycan xalqına həmrəli və dəstək mesajı deyildi. Bu, müharibəyə qarışmaq istəyənlərə bir ciddi mesaj idi ki, kənarda durun. Ona görə Azərbaycan xalqı bunu heç vaxt unutmamalıdır. Və daim zəngləşirdik, söhbətləşirdik. Mənim qardaşım Rəcəb Tayyip Erdoğan maraqlanırdı müharibənin gedişatı ilə bağlı. Və məni Şuşa qələbəsi münasibəti ilə ilk təbrik edən də olmuşdu. Prezident Putinlə dəfələrlə söhbətim olmuşdur. Çünki bilirsiniz ki, Rusiya bir neçə dəfə müharibəni dayandırmaq üçün səylər göstərmişdi.